geldiğimde, yani ki Putin çıkışında açık aşikar gösterdi ki kimden çekinir? Kimden çekinir? Onun öz zayıflığı görünürdü açık. Ve ilk növbədə bu elbette ki Qərbin bu Navalny'dan sonra hərəkətə keçməsi və əlaxsus ABŞ-da olan seçkilərin nəticəsi və Biden administrasiyasının ilk bəyanatları, ilk mesajları həm Biden'ın öz tərəfindən, həm də onun yeni administrasiyanın o simalar tərəfindən. Və ona görə siz yəqin ki fikir verdiniz, necə o belə cümlələri seçə-seçə həmin o sözləri, Biden'la bağlı sözləri deyirdi. Amma hiss olunurdu ki, o çəkinir. O, həqiqətən qorxu içərisindədir. Çünki bilirsiniz o nəyə bənziyir? O ikinci dünya müharibəsi ki başlayıb 22 iyun 41-ci ildə Rusiyaya qarşı, yəni ki şimaldan cənuba qədər başlayıblar da bir gündə. Burada da indi belə olacaq da Belarusdan cənubu Qafqaza qədər Rusiyaya müqavimət göstərməlidir. Və o hələ bilmir ki bu əsas zərbəni İlk növbədə hardan alacaq? Belarusdan mı? Ukraynadan mı? Moldovadan mı? Ermənistandan mı? Hardan alacaq? Bu zərbə hardan gələcək? Və bu günləri o məsəl üçün Azərbaycanla bağlı və Türkiyənin prezidenti ilə bağlı həmin o reveransı etmək Türkiyənin prezidenti ilə görürsünüz. Hansı ilk dəfə deyil. Bundan öncə də yadınızdadırsa dekabrın 19-una 20-sində bu danışanda eyni cümlələri deyib, eyni sözləri də deyib. Bu bilirsiniz nə deməkdir? Çoxları bir de bu yaxında bir də yaxın dostumla tanımış siyasətçilərdən biridir. Sizin studiyanızın qonağı olur tez-tez. Nə desə yaxşıdır da. Deyir ki, hər zaman güya ki Putin heç Türkiyənin prezidentindən çəkinmir. Çəkinmirsə, niyə görə hər dəfə belə? Məsəl üçün İlham Əliyev öz son çıxışında siz gördünüz ki 1-10-15 dəfə necə vaxtıyla atası Heydər Əliyev Brejnevin adını çəkirdi. Bu da Putinin adını çəkdi 1-10-15 dəfə. O nə deməkdir? Deməli, Putinlə çəkinir. Putin çıxış edəndə İlham Əliyevin adını 10-15 dəfə çəkib? Yox, çəkməyib. Həmin o mətbuat konferansında İlham Əliyevin məsələn adını Türkiyənin prezidentin adını çəkən kimi çəkib? Ya da ABŞ-ın prezidentin kimi adını çəkib? Yox. O baxımdan o açıq-aşkar görünür ki, bu adam kimə ehtiyacı var və kimdən çəkinir. Və o bilir ki, məsəl üçün, bu günləri ona dişi göstərən varsa, ilk növbədə ABŞ-ın prezidentidir. O zərbəni alsa, qərbdən alacaq. Və bu günləri ABŞ-ın prezidenti ilk mesajları ona işarədir ki, artıq Trump'ın administrasiya dönəmində olan siyasət Rusiya ilə son qoyulur. Başqa bir siyasət olacaq. Və Barack Obama'nın dönəmində də olan siyasət olmayacaq. Kəskin siyasət olacaq, bu siyasət sanksiyalardan başlayacaq və ilk növbədə bu Navalny'nin məsələsi ilə bağlı olacaq. Artıq bu gündəmə də gəldi, çıxdı. Həmin o Aks Magnitski söhbəti olacaq, bir də bilmirəm hansı səviyyədə Navalny ilə bağlı olacaq. Artıq Putin'in ən yaxın ətrafının adları dilə gəlib, Kovalçuk, Rotenberg. Yəni ki, belə adamlar ki, hansı bilavəsdə və Putin'in kürəkəni, hansını ki, həmin o mətbuat konferansında Putin dedi ki, güya ki, keçmiş kürəkənimdir. Yəni ki, artıq bu anlayır ki, onun yaxın ətrafında həmin o sanksiyalar gündəmə gəlsə, bununla bağlı olacaq. Yəni ki, Trump'ın dönəmində olduğu kimi bu artıq olmayacaq. Yəni ki, heç kim bununla oyun oynamayacaq. Çünki Qərb artıq başa düşdü ki, Putin'in taktikasını. Putin'in taktikasıdır, Qərblə bağlı hansı seçirdi? Hər zaman istəyir 2008-ci olsun Avqust Gürcüstan, 2014-cü olsun Qırımla Donbas məsələsi, istəyir Belarusda olan hadisələr olsun, istəyir məsəl üçün bu Cənubi Qafqazda, hamısı boşluq əmələ gələndə xaricdə, əlaxsus ABŞ-da, seçkilər olanda. 2008-də Bush balaca gedirdi, 3 aydan sonra Obama gəlmişdi. Burada da həmçinin, yəni ki, həmişə boşluq olanda Qərbdə, Putin bundan çalışırdı, istifadə eləsin və öz ekspansiyanı istəyir post-sovet məkanında, istəyir sonra da Suriyada, sonra Liviyada onu çalışıb göstərirdi. Və buna bu imkanlar kim yaradırdı? Həmin o qərbin sistemsiz yanaşması.
Yani ki ister bu Obama'nın dönemi olsun, ister Trump'ın dönemi olsun. Ona göre artık ilk beyanatlar ki, hansını ki Putin özü eşdir qərbdən, o ona işarədir ki, artık buna son qoyulur, sistemli yanaşma olacaq. Yeni administrasiya ilk növbədə münasibətləri quracaq Avropa İttifaqı ilə, NATO ilə. NATO'nun içərisində nizam-intizam bərpa olunacaq və necə bu NATO və Avropa İttifaqı bütün o hədəflərə qarşı sistemli yanaşırdırsa, belə də davam edəcək. Və bir nömrəli NATO'nun həmin bu Avro-Asiya regionunda oponenti Rusiyadır. Rusiyanı bir hədəf kimi göstərirlər rəsmi sürətdə. Yəni ki, bunu göstərirlər. Daha baxın, görün, hətta köçmüş indiki administrasiyada, hansı ki hakimiyyətdən bir aydan sonra gedəcək. Onlar da artıq bu barədə də bir neçə bəyanatlar veriblər. Yəni ki, Pompeo'nun özü də dünənləri bu barədə danışdı. Və ona görə bu nə deməkdir? Hazır olun, bu gəlib çıxır. İndi hansı səviyyədə gəlib çıxacaqsa, bu bəlli deyil. Ona görə Putin götürdü, bir dənə də reverans göstərdi ona ki, onlara hədə qorxu yenə də ki, Xruşov kimi danışdı. Yəni ki, siz nə deyirsiniz deyin, amma bizdə Panzer var, bizdə Poseidon var. Siz, yəni ki, yenə ki, nüvə silahı söhbəti dilə gətirdi. Yəni ki, siz bizlə heç nə edə bilməzsiniz. Belə etməyin ki, mən yenə də Xruşov kimi gəlim sizlə hədə qorxu eləyim. Yəni ki, həqiqətən bu günləri o Barack Obama'nın kitabında, memuarlarında necə yazıb da, o necə adlandırdı həmin o Putini. O dedi ki, o Vorzakon kimi özünü aparır da, Chicago mafiyası kimi aparır. Sadəcə onun əlində avtomat deyil, onun əlində nüvə silahı var. Amma bunu artıq gec anlayıblar. Barack Obama artıq memuar yazanda bunu anladı. Prezident olanda bunu anlasaydı, daha da nəticələr başqa olardı. Amma hindi mən əminəm ki, bu Biden'in və onun yeni komandanın belə bəyanatları ona əsas verir deyək ki, Biden nə Barack Obama olacaq, nə də Donald Trump olacaq. Və onun yeni komandanın o yeni simaları həmin o insanlardır ki, hansı ki o vaxtı da vəzifədə olublar, regionu yaxşı tanıyırlar, Putin'in bu taktikasından xəbərdardırlar və bunlar bilirlər ki, bugünləri Putin'in imkanları nədən ibarətdir, Putin'in güclü yerləri, zəif yerlərində yaxşı bilirlər və bugünləri o Putin'in belə hədə qorxu gəlmək, onun hədə qorxu gəlmək nə deməkdir? Onun top tüfəngdən başqa imkanı yoxdur. Ekspansiya eləmək üçün. Yəni ki, o pulla ekspansiya eləyə bilməz. O pul tökə bilməz. O tökə bilsəydi, Kırıma tökərdi də, Donbasa tökərdi. Ona görə o götürür bu günləri nədən istifadə etmək istəyir? O istəyir ki, pulu qərb töksün. O həmin o çıxışda, həmin o siz deyən konfransda nə dedi? Qarabağ onları çağırır. Həmin o Cənubi Qafqaza çağırır. Birləşmiş Millətlər Təşkilatını, UNICEF-i təşkil edir və o biri humanitar təşkilatları. Niyə görə? Pul gətirin. Yəni ki, mən buradayam artıq. Mən nəzarət edəcəm. Siz təkə gəlin bura imkanlarınız. Çünki mənim imkanım yoxdur. Mənim imkanım olsaydı, mənim bu günləri öz ölkəmdə acınacaqlı vəziyyət var iqtisadiyyatla bağlı. Baxın, görün, bu 4 saat yarım keçən konfransda 70% suallar nə ilə bağlı idi? Rusiyanın ekonomik vəziyyətindən. Onun 30%-ı xarici siyasətlə bağlı idi. 70% pandemiya, pensiyalar və s. və bütün daxili siyasətlə bağlı idi. Məhz buna görə o bilir ki, bu günləri onun resursları o səviyyədə deyil, benzinin qiyməti lap aşağı düşüb, pandemiya qurtarmadı. Dünyada onun o vaksina, Sputnik 5 vaksinanı yaxın buraxmadı dünya. Yəni ki, burada da milyardlar da qazanmaq olardı da. O gördü ki, onun qabağına şlaqbaum qoyublar. Hətta ki, giləylənib. Hətta ki, fikir verdinizsə, o həmin o konfransda giləylənib. Bizə qarşı anti-qumanist hərəkətlər eləyirlər ki, bizim bu günləri o qədər problemimiz var pandemiyayla bağlı, heç olmasa bizə əl uzadırdınız. Yəni ki, böyük bir ölkənin, qüdrətli bir ölkənin rəhbəri, hansı ki hamıya barmaq sirkələyir, o belə yetim kimi danışarmı? Deməli, həqiqətən problemləri çoxdur. Və ona görə bu günləri yekunlaşaraq mən onu demək istəyirəm ki, Azərbaycanla o mesajlar, hansını ki o dilə gətirib, o sırf Azərbaycanlıların həm xoşlarına gəlsin, həm bir tərəfdən hədə qorxu gəlib ki, o mənada ki, mənsiz burada, nə Ermənistan, nə Azərbaycan, heç nə edə bilməzsiniz və gözünüzü tikməyəsiniz qərbə tərəf. Onsuz da buranın padişahı mənəm və amma bu deməklə, bilirsiniz o nə deməkdir də? O demək deyil, haqq, bu belədir. Amma belədirsə, onda niyə görə sən o ölkələrlə, əlaqəsiz qərblə və Türkiyə ilə belə ehtiyatla
danışırsan ve belə davranırsan. Məntiq yoxdur. Teşekkür ederim Ramiz Bey. Aynı zamanda patronda suallarımız açıqdır. Artıq müraciət edənlər var. Yeganə Əkbərova yazır. Hörmətli Ramiz Bey, Ermənistan qazanmasa da heç də uduzmadı. Uduzan da itirən də biz olduq. Ramiz Bey, mən qayıtmaq istəyirəm Putinin çıxışında Qarabağdan dediyi bir neçə məqama toxunmaq istəyirəm. Əvvəla, etnik konflikt adlandırması. Etnik münaqişə adlandırması növbəti dəfə, yəni bu torpağın işğalı deyildir, iki etnik qrup arasında olan münaqişədir. Bax, bu cür səcəyləndirdi növbəti dəfə. Növbəti dəfə, artıq dördüncü dəfədir mən Putin adından, dilindən bunu eşidirəm. Sumqayıt, güya bu münaqişə Sumqayıt hadisələrindən başlayıb, yenə də KQB-nin sədri olmuş bir adam kimi o çox gözəl bilir ki, Sumqayıt necə baş vermişdi. Və daha sonra status, hətta Ermənistan belə bu statusu tanımıb. Sanki bu açıq, aydın bir dəvətdir ki, bunu tanı. Bunlar, İlham Əliyev öz 10 noyabr çıxışında deyirdi ki, status görbəgör oldu, hanı status, yoxdur status, amma Putin dönə-dönə statusu dilə gətirib və bu məsələnin gələcəkdə həll olunmalı olduğunu deyir. Bunlar nədir? Növbəti müharibə üçün zəmin yaratmaqdırmı? Deməli, Putin bu söhbəti dilə gətirəndə, dediyim kimi, həm Ermənistanın daxili auditoriyasına təsir etmək istəyir, həm də Azərbaycanın. O ki qaldı, hər zaman o etnik konflikt və Sumqayıtdan başlayırsa, indiyə kimi mən eşitməmişəm ki, başqa bir dənə, ondan öncə alab Yeltsin olsun, başqa bir dənə siyasətçi Rusiyada başqa bir dənə mövqe nümayiş etdirsin. Bu, bunlarda bu klişedir. Rusiyada bu klişe, Ermənistanda və bu klişe Qərbdə də mövcuddur. Bu 44 gün ərzində də biz bunu görmüşük. Hamı danışır etnik konfliktdən, hamı danışır bu söhbət Sumqayıtdan başladı. Mən sizə bir dənə haşiyə çıxım. Bir neçə il bundan öncə bir dənə diskusiya olub bir universitetdə. Mən orada iştirak etmişəm. Mənim oponentim üzbəyüz oturan erməni pərəstidir. Mən ona bir dənə sual verdim. Din görün mənə, Ermənistanda konfliktdən öncə neçə min Azərbaycanlı yaşayırdı? O belə mənə baxıb deyir ki, bunun məsələyə nə daxili? Xəbəri yoxdur. Deyirəm, necə nə daxili? Elə ən əsas məsələ buradan başlayır da. Deyir, niyə görə? Deyirəm, çünki 300 minə yaxın Azərbaycanlı orada yaşayırdı. İndi ikincisi, bunların birinci oradan, məsəl üçün, köç nə zaman başladı? 87-nin axırlarında, oktyabr, noyabr, dekabr aylarında. Sumqayıt nə vaxt baş verdi? Fevral 88-ində. Birinci bu insanların içərisində 4000-i gəlib çıxıb Sumqayıta. Niyə görə bu Sumqayıtda baş verdi? Niyə görə Lənkəranda baş vermədi? Niyə görə Əli Bayramlıda baş vermədi? Niyə görə məhz Sumqayıtda baş? Mən orada həmin o paneldə başladım bunları xırdalamağa. Onların xəbəri yoxdur bundan. Onların xəbəri yoxdur bundan. Çünki Ermənistan, erməni lobbisi hər zaman bunlar işləyiblər. İstəyir Amerikada, istəyir Avropada, istəyir Rusiyada. Bu 44 gün ərzində də biz niyə görə fikir verin? Niyə görə biz yenə də belə informasiya müharibə ilə üz-üzə qalmışıq? Əlaxsus bir də mən çox onlarla hər gün bu təmasda olmuşam. Mən gördüm ki, həqiqətən bunların klişeləri və hətta Rus olsun, Pribaltikanın nümayəndəsi olsun, Ukraynalı olsun, hansı ki konfliktdən uzaqdadır. Amma o da həmin o klişeləri internetə gelir, kimləsə söhbət edir. Bunlar da elə etnik konflikt və oradan başlayır, məsəl üçün, Sumqayıtdan. Çünki biz bundan öncə 30 il ərzində öz həqiqətlərimizi, yəni ki, bu konflikt hardan gəldi, necə qaynaqlanıb və s. və laxır, o səviyyədə onlar elədiyi kimi etməmişik. İndi bu müharibədə gördüyünüz kimi, heç olmasa pis də olsa, yəni biz istədiyimiz kimi olmasa, hansısa informasiya nailətlərimiz var. Artıq bizim tərəfimizdə, post-sovet məkanında da çoxlu ölkələr var. Mən Pribaltikan deyə bilərəm, Ukraynan deyə bilərəm, Gürcistan, İsrailin özünü. Harada ki, mən çıxış etmişəm. Daha mən Kanada, Avstraliyanı demirəm. Harada erməni lobbisi daha da çoxdur. Ona görə mən bunu nə deməkdir? Deməli, artıq biz nəyəsə nail ola bilirik. İndi bu dövlət, dövlət səviyyəsində həmin bu uğurlarla yanaşı, zəif yerlərimizi, o boşluqları biz bilsək, haradadır bu boşluqlar?
Və biz boşluqları həm daxili siyasətdə, həm xarici siyasətdə, həm bu informasiya müharibəsində biz bunları düz istifadə etsək, onda əlbəttə ki, sabahları Putin və Putin kimilər hansısa mətbuat konferansında belə bir söhbət edəndə ona əks-səda hamısı jurnalist və ola bilər hətta da Qarabağla bağlı bir dənə jurnalist indiyə kimi görürsünüz, indiyə kimi heç kim sual verməyib. Biri gəlib çıxsaydı orada deyərdi ki, siz hər zaman deyirsiniz Sumqayıtdan, amma bundan öncə bu verdi, bu verdi, bu baş verdi, Kafanda və s. Zəngəzurda olan, yəni ki, bu hadisələrlə bağlı ona bir dənə söz deyirdi. Və gözləmək lazımdır ki, o nə deyəcək bu bandan bağlı. Çünki o əla bilir nə baş verib. Ona görə onun da məcbur etmək lazımdır. Nəinki təki Putin kimi siyasətçiləri. Bunu hər təbəqədə biz onu etməliyik. Necə bu, görürsünüz, biz Xocalı ilə bağlı bunu etmişik. Yenə də o səviyyədə də biz istədiyiniz kimi etməsək. Amma bu bir məsələdir də, hansını biz eləmişik. Amma bir sistemli şəkildə necə ermənilər bu günləri göstərir. Baxın, görün, onlar evlərini yandırırlar bu günləri, bizim evlərimizi. Hansında ki, özləri tikməyiblər. Dünyada necə qabul olunur? Dünyada heç kim danışmır ki, burada Kəlbəcərdə, məsələn, Azərbaycanlılar yaşayıblar. Bu erməni orada yaşayamır. Görürsünüz nə səviyyədə gedir. Bu təki ağılsız adamlar bunu demir. Bunu dövlət qurumları deyir, insan haqlarına məşğul olanlar deyir, keçmiş səfirlər deyir, jurnalistlər deyir və s. və ilaxır. Biz axı ikimiz yaxşı bunu görmüşük, Sevinç xanım, bu 44 gün ərzində. Bəziləri sizin studiyanızda gəlib gedirlər, bəziləri mənlə də oturub dururlar. İndi onların sifətini də görmək istəmirəm. Amma bunlar tək deyirlər, çoxlu sayda. Çünki sistemli şəkildə biz Azərbaycan olaraq, Azərbaycanın, məsəl üçün, dövlətin institutları olmalıdır, vətəndaş cəmiyyəti olmalıdır. Və bu günləri mən görmüşəm, ən əsas məsələlərdən biri də bunu deyim. Məsəl üçün, hansı ki, mənim çox narahat edir, xoşum gəlmədi. Məsəl üçün, bu yaxında mən adətən görürsünüz də daxili siyasətlə bağlı son zamanlar danışmaq istəmirəm. Niyə görə? Çünki hədəfi mən görürəm, əsas hədəfimiz bu günləri regionda gedən proseslərdir. Amma daxildə gedən bəzi məsələlər çox vacibdir. Hansında ki, biz yenə də o köhnə səhvləri təkrar edirik. Yenə də başlayırıq ki, ictimai rəy var. Millətin nəbzini tutmaq lazımdır. Biz onu tutmuruq. Biz yenə də suni şəkildə yalandan, necə gördünüz ki, bayraqları fırladırdılar, Rus bayraqları. Paradda isə görmüşük ki, Rus bayraqlarının heç yeri də yoxdur. Deməli, nə deməkdir? Cəmiyyət Rus bayraqları qabul etmir. Cəmiyyət bu sülhməramlı qüvvələri sülhməramlı qüvvələr kimi qabul etmir. İşxalçı kimi qüvvə qabul edir. Belədirsə, onda niyə görə biz cəmiyyəti yenə də parçalayırıq? Yenə də niyə görə götürürük o cəmiyyətdə deyirik ki, bu bizim müxalifətimizdir, bu bizim müxalifətimiz deyil. Bu iş buna, nə bilim nə, hansısa partiyadır, qərargahdır, yenə bu oyunu oynayacaqsə, yenə də yalandan ictimai rəyi belə göstərəcəksə, güya ki, bunlar həqiqətən elektoratı var, cəmiyyətdə, məsəl üçün, ictimai rəyi ilə oturub duranlardırsa, onda biz belə hara gedib çıxacaq? Bəs sabahlar o hədəflər, o boşluqlar ki var Azərbaycan dövlətin qarşısında bu sülhməramlı qüvvələrlə, dırnaq arası Rusiya ilə bağlı. Gördünüz mü, bu yaxında həmin o Xocavənddə və Qadrut rayonunda baş verən hadisələr nə oldu? Hökumət məcbur oldu, hökumət yönlü kanallara yenə də bunları buraxdırdı, indi rusları söhün. Bir gün ərzində söhdülər, yenə ki, məsələ həll olundu, təzdən dedilər ki, gedin gizlənin. Belə etmirlər axı, belə ictimai rəy ilə işləməzlər. İctimai rəy, həqiqətən ictimai rəy olmalıdır. Millətin nəbzini tutmaq lazımdır və o nəbzdən işləmək lazımdır. Amma belə yox, necə siz işləyirsiniz. 27 sentyabra qədər işləyirdiniz, olsun, keçmiş olsun. Amma buradan o yana Azərbaycan dəyişib, vəziyyət dəyişib, region dəyişib. Siz həqiqətən, bizdə axı konsensus oldu. O konsensus da suni şəkildə baş vermədi axı. Bütün millət birləşib, kimsə götürüb çıxıb. İlham Əliyev çıxdı, deyir ki, ay millət birləşək, bunu danışan olmayı baxır. Biz millət özümüz, hamımız bunu anladıq, başqa cür yolu da yoxdur. Bu günləri həmçinin də belə olmalıdır. Biz bunu etmiriksə, biz yalandan bu oyunu oynayacaqsə, davam eləyəcəksə, bunun acı nəticələri olacaq. Çünki bu günləri, siz fikir verin, bayaqları mən qulaq asdım Əl Əkbər bəydə. Çox yaxşı informasiya verir. Təhlil üçün informasiya çoxdur. Həqiqətən burada proseslər gedir. Qərb, Türkiyə, Moldova, Türkiyə getdi, İzraildə səfirini təzdən göndərdi, İzrail təzdən Ankaraya səfir göndərdi, Putin çıxış edir, Putin göstərir hədəflərini, harada bu olacaq, necə bu Azərbaycana, Qarabağda təsir edəcək, Ermənistanda vəziyyət necə olacaq, Ermənistan, baxın görün, kimi istəyir, Putin kimi orada həyata keçir, Manukanı verirlər qabağa, Paşinyan keçmək istəmir, Azərbaycana nə sərf eləyir, Azərbaycanı sərf eləyir Paşinyan, deməli biz dəstək verməliyik və s. və ilaxır. Bütün məsələ, bu oyun gedir.
Bu oyun, bu oyun. Heç vaxt biz uğur qazana bilmərik ki, daxildə, daxildə. Həmin o 44 gün ərzində abu havanı qoruyub saxlaya bilməsək. Biz yenə də köhnə hamam, köhnə tas etsənik. Onda əlbəttə ki, vay bizim halımıza. Onda indiki uğurlarımız ki var ha, onları da itirə bilərik. Ona görə mən ümid edirəm ki, bizim baş bilənlər bunu anlamalıdırlar və bunu sporadik belə oynamamalıyıq. Biz bilməliyik ki, əsas bu günləri bizim boşluq və bizim riskimiz, bir nömrəli riskimiz o dırnaq arası Rusiyanın sülhməramlı qüvvələrdir. Və bu Rusiyanın sülhməramlı qüvvələrin bir neçə istiqamətdə fəaliyyətləri olacaq. Biri Ermənistanla bağlı olacaq, biri Azərbaycanla bağlı olacaq, biri Qərblə bağlı olacaq. Hər üç istiqamətdə artıq bunlar fəaliyyətdə göstərirlər. Çünki hardasa onlar bir dayaq tapmalıdırlar. Çünki sabahları bir an fikirləşin. Qərb onların üstünə getdi. O nə etməlidir? O deməli Ermənistanda vəziyyəti dəyişdirməlidir. Ermənistanda məsəl üçün Rus pərəs gəldi oldu hakimiyyətə. Deməli gücləndi. Ermənistanda Qərb pərəs gəldi. Paşinyan getdi, başqası gəldi. Deməli onun dayaqları Qarabağda laxlayır. Onun ehtiyacı var Azərbaycana. Onun ehtiyacı var Türkiyə. Çünki Azərbaycanla Türkiyə üçü bir yerdə şərik olublar bu sazişdə. Hamı bunu anlayır. İndi bu Ermənistanla arası dəysə, Azərbaycanla da arası dəysə, mən daha demirəm Türkiyə ilə arası dəysə, Qərblə də onsuz da arası yoxdur. Kimə sərf eləyir? Əlbəttə ki, Azərbaycanla sərf eləyir. Biz hər şeydən Azərbaycanın maraqlarından çıxış etməliyik. Və baxın görün, Türkiyə qarşı bu günləri həmin o simvolik sanksiyalarda. Ramiz bəy, mümkünsə mən qayıtmaq istərdim suala və Putinin açıqlamalarındakı bəzi narahatlıq doğuran məqamlara. Yəni Putinin statusu dilə gətirməsi, status vəd etməsi faktiki olaraq, status gələcəkdə həll olunmalıdır deməsi. Axı biz belə danışmamışdıq. Və elə Rusiyayla üçtərəfli müqavilədə elə 10 noyabr İlham Əliyevin dediklərini yadınıza salsaq, bizim ürəyimizi açan cəhət ondan ibarət idi ki, orada status barədə heç nə deyilməmişdi. Buna görə göz yummaq olardı bir çox məqamlara ki, Rusiya bugün patronumuz Zamiq Məmmədlinin yazdığı kimi Qarabağda at oynadır, Ermənistan ordusu Qarabağda at oynadır və s. Buna göz yummaq olardı əgər status məsələsi olmayacaqsa. Əgər bugün Putin bunu özü dilə gətirirsə, vəd edirsə və deyirsə ki, olmalıdır, gələcəkdə status həll olunmalıdır. Nəyə görə biz hələ də xalq referendumla təsdiqlənməmiş bu üç müqaviləyə sadiq qalmalıyıq? Nəyə görə biz hələ də Minsk qrupunu buradan qovmalıyıq, Avropanı qovmalıyıq ki, onlar bizə status diktə edə bilərlər? Bu özü vəziyyəti dəyişmiş olmurmu? Deməli, o statusla bağlı yenə də iki başlı danışdı və bunu elədi bilərəkdən. Çünki bir tərəfdən ermənilərə ümid, Azərbaycana məusluq. Amma açıq-aşkar heç nə demədi. Azərbaycan bu günləri, o rus pərəstlər, hansı ki bu günləri heç nə bu rus sülhməramlı qüvvələrdən bir dənə narahatçılıq hiss eləmirlər də. Yəni ki, Rasim Musabekovlar, Tofiq Zülfüqarovlar, həmin o Qudret Qasanquliyevlər və onlar hansı ki narahatlıq hiss etmirlərsə, bu deyə bilər ki, o nə dedi? Heç nə demədi də. O dedi ki, status yoxdur da. Onlar bunu belə yozur. Amma Putin bunu iki başlı bilərəkdən bunu edir. Yəni ki, kim necə istəyir, onu belə də yozsun. Ona görə aydınlıq lazımdır. Bu aydınlıq Rusiyadan kim tələb eləyə bilər? Azərbaycan rəhbərliyi. Azərbaycan rəhbərliyi son çıxışında gördüyünüz kimi İlham Əliyev onun 5 dəfə Putinin adını çəkib və o səviyyədə çəkib ki, o bunu ondan soruşan deyil. Özdə əlaxsus, məsəl üçün, ictimaiyyət qarşısında. O Minsk qrupu deyil ki, o Minsk qrupu desin ki, jurnalistlərin qarşısında deyirəm ki, mən sizi dəvət eləməmişəm. Onlara qarşı belə danışa bilər, onlarla belə davrana bilər, amma Putindən belə davrana bilməz. Amma Putindən bu sualı kim verə bilər? Azərbaycan ictimaiyyəti, bütün təbəqəsini, istəyir müxalifəti olsun, istəyir iqtidarın nümayəndələri olsun, rus pərəstləri demirəm. Hansı ki, Milli Məclisdə otururlar, güya ki, Azərbaycan pərəstlərdirlər də. Yəni ki, amanlar o siqnalla oturub dururlar da. Bu yaxında o spikerin mavini yoxdur, Adil Əliyev. Gələ danışdı da, yəni ki, o da göstərişlə danışırlar da. Onlar göstərişsiz danışa bilmirlər. Amma ki, cəmiyyətimizin ümumiyyətlə də toplumu belə götürəndə, göstərişsiz danışanları minlərlə bir insan var da, sosial şəbəkələr var.
Gəlin heç olmasa biz bunu, hər zaman bunu edək, biz bunu deyək. Çünki həqiqətən siz deyən kimi, belə iki başlı danışma, bu hər zaman bunu edəcək. Kimsə gözləyir ki, Putin açıq-aşkar bunu deyəcək, bu sadəlif olmaq lazımdır. Putin öz oyunu oynayır. O heç vaxt nə Azərbaycanın, nə Türkiyənin, nə Ermənistanın oyunu oynayacaq. Çünki onun bugünləri o qədər problemi var və maraqları. O bilmir ki, hansından yapışsın. Və bir ildən sonra biz də görüşək inşallah bu studiyada və görərsiniz ki, başqa bəlkə mövzular gəldi gündəmdə. Heç kim deyə bilməz axı. Putinin özü də deyə bilməz ki, vəziyyət necə inkişaf edəcək. Amma ki, biz bugünləri təhlil edəndə vəziyyəti, biz görürük ki, hədəfdə ilk növbədə Rusiyadır. Hədəfdə Türkiyə deyil. Hədəfdə Azərbaycan da deyil. Və məsəl üçün, 44 gündən sonra o nə qədər Azərbaycanın üstünə də getsələr də, Türkiyənin üstünə də getsələr də, müharibə dönəmində, qərbi mən deyirəm də, qərbi insan haqlarından başqalı olan təşkilatlar, o muzdular söhbəti və s. Nə oldu bu söhbətlərin dərəcəsi? Aşağı düşdü də onun dərəcəsi. Türkiyə qarşı o sanksiyalar hansı səviyyədə oldu? Simvolik. Onu da demək olar ki, Türkiyənin rəsmiləri artıq Vaşinqtonda yeni administrasiya ilə artıq görüşlər də keçirdiblər, söhbətlər də aparıblar. Məhz buna görə bu simvolik oldu o səviyyədə. Görüşlər olacaq 20 yanvarda sonra, o görüşlərin nəticəsi, ondan sonra bir də gördünüz ki, Vaşinqton, Arkara, Avropa, Brüssel, hansısa nəticələrə gələcəklər. Çünki qərbin, əlaxsus ABŞ-ın, Türkiyənin mövcudluğu bu regionda çox vacibdir. Türkiyəsiz onlar heç nəyə nail ola bilməzlər Cənubi Qafqazda. Bunlar bunu 100% bilirlər. Məhz buna görə, onlar əlbəttə ki, bunu aspektləri təmsil edəcəklər. Marağı nədədir? O istəyir ki, Türkiyəni özünə yaxın eləsin. Yəni ki, bu o oyunda iştirak edib. Məsəl üçün, Trumpın dönəmində bu bacarıb. Çünki Trump açıq-aşkar buna şərait yaradıb bu barədə. Amma təzə administrasiya bu oyuna gedəcək, mən hindidən deyə bilərəm ki, getməyəcək. Bunu həm bu administrasiyanın bəyanatları əsas verir deyim, bunu Türkiyədən bəyanatlar və Türkiyənin prezidentin bir neçə dəfə dilə belə dönə-dönə Avropa İttifaqı və NATO dilə gətirmək söhbəti. Ona əsas verir deyə ki, bugünləri o mehriban düşmandır, məsəl üçün, həmin o Putindən. Və bugünləri müvəqqəti şərik olublar müxtəlif məsələlərdə, Suriyada, Liviyada, Cənubi Qafqazda. Amma bu müvəqqəti şərikliyi o demək deyil ki, onun strateji partnerudur. Həmin o S-400-ü indiyə kimi də işə salmayıb axı. İşə salmadı. Ona görə bu söhbət nədən irəli gəlir? Putin isə bu oyunda səmərəli o boşluqları istifadə edib. Avropa İttifaqının özündə də bu boşluqları yaxşı istifadə edib də. Ona görə ki, buna imkanlar yaradıblar. Amma hindi Putin artıq başa düşür ki, o imkanlar məhdud olub. Və o imkanlardan o daha istifadə edə bilməz. Həm xarici siyasətində, həm də daxildə. Ona görə mən bilmirəm, indi harada birinci bu zərbəni alacaq. Amma məsəl üçün, bizlər üçün çox maraqlı olardı Moldovada gedən hadisələr. İstər Belarus, istər Ukrayna olsun, nə olur olsun. Amma ən bizə yaxın olan, problemlə yaxınlığı olan, oxşarlığı olan elə Moldovada. Çünki orada da dırnaq arası sülməramlılar, orada da anklav. Orada da Rus çıxmaq fikri yoxdur, orada da Qərb onları çıxatdırmaq istəyir, orada da NATO-nun iştirakı artıq varıdır, yəni ki, Rumıniyanın nəzərdə duram. Ona görə, baxaq görə orada bu variant, necə bu model işləyəcək, Azərbaycanla ondan istifadə eləyəcək. Amma ki, o demək deyil ki, biz dayanmalıyıq. Biz hər gün hazır olmalıyıq provokasiyalara. İstər bu olan provokasiya, ola bilər. O təzə yollarla bağlı olan provokasiyalı olurlar. Biz hər zaman bizim qoşunlarımız orada da dayanmalıdır yenidə. Əlaxsus qış dönəmində və qış dönəmində bizim qoşunlarımız orada dayanacaqsa, bayaqları mən sosial şəbəkədə çoxlu bir video roliklərə baxmışam. Təchizat məsələsi, əskərlərin orada imkanları, siqaret tapa bilmirlər. Bununla bağlı dövlət buna yanaşmalıdır. Bu əhalinin məsələsi deyil, bu dövlətin məsələsidir. Bunu o səviyyədə qoymaq lazımdır ki, bizim qoşunlarımız, bizim əskərlərimiz geriyə baxmasınlar. Bakıda, rayonlarda anası, atası, arvad, uşağı nə vəziyyətdədirlər? Çörəkləri var, suları var, işığı var və s. və ilaxır. Ona görə qoşunlarımız indiyə kimi orada dayanmalıdır. Və kimsə deyir ki, məsəl üçün, müharibə bitib, müharibə bitmir. Ola bilər, belə müharibə, məsəl üçün də əsas hadisələr bitib. Amma müharibə davam edir. Siz gördünüz ki, bu provokasiyalar hər gün baş verə bilər. Və bu boşluqdan, niyə görə davam edəcək? Çünki Ermənistanda vəziyyət
qeyri-müəyyəndir. Ermənistanda vəziyyət dəqiq bilsəydik, məsəl üçün, artıq qərb uğur qazandı. Sıxışdırdı Rusiyanı. Onda biz biləcəyik ki, artıq Qarabağda da bu provokasiyalar olmayacaq. Amma ki, bu günləri belə deyil axı. Deməli, onlar bu günləri həmin o Qarabağda, Qarabağın ətrafında gedən yerlərdə onlar çalışacaqlar Ermənistanın daxili siyasətinə təzyiq etsinlər. Necə ki, Azərbaycanda 30 il bundan öncə olub. Çünki hər zaman hakimiyyətə gəlmək üçün Qarabağ kartından hamı istifadə edib. İstəyir Azərbaycan olsun, istəyir Ermənistan olsun. Bu günləri Ermənistan bu vəziyyətdədir. Və ona görə biz diqqətli olmalıyıq bu məsələdə, hər məsələdə. İstəyir bu Qafan tərəfdə olsun, istəyir Şuşa tərəfdən olsun. Əlaxsus Şuşa ilə Qadrut ətrafında. Çünki Şuşa Qadrut ilk növbədə Qarabağın içərisindədir. Onu biz belə etməliyik ki, orada ümumiyyətlə bir söz söhbət olmamalıdır. Yəni ki, bir qala kimi etməliyik. Güclü eləməliyik ki, hər tərəfdən yol məsələsi, gəlib getmək məsələsi heç kimin ağlına da girməməlidir. Və Türkiyənin orada mövcudluğunu da gücləndirməliyik hər tərəfdən. Mən bunu belə anlayıram. Təşəkkür edirəm sizə. Əslində, siz düz dediniz ki, bunları dilə gətirəcək şəxs dövlət başçısıdır, Ali Baş Komandandır və onun da belə bir imkanı var idi. Putinin mətbuat konferansının sabahısı evdə və dövlət başçılarının video konferans toplantısı keçirilirdi və orada İlham Əliyevin uzun bir çıxış etmək imkanı oldu. Yeri gəlmişkən, Paşinyan bu konferansda iştirak etmirdi. Və siz buradakı bəyanatları necə qiymətləndirirsiniz? Yəni, biz Rus sülh məramlarından bağlı heç bir iradın dilə gətirilməsini eşitmədik. Yalnız 10 noyabr müqaviləsində rolu, Rusiyanın iştirakı, gördüyü işlərə görə Putinə təşəkkürlər dəfələrlə dilə gətirildi. Sizcə məsələ bu cürdə davam edəcəkmi? Yəni, bu özü bizim üçün təhlükəli bir yol açmış olmurmu? Siz İlham Əliyev özü dedi ki, bizim bu 10 noyabr müqaviləmizi pozmağa çalışanlar var, özünüz də bilirsiniz kimlərdir və s. Bu doğru sizcə siyasətdirmi? Deməli, İlham Əliyev bu günləri bunu dilə gətirmir və mən belə hesab edirəm, bu yaxın zamanda gətirməyəcək, o vaxta qədər ki, Rusiya, Putin oyunun qaydalarını pozsun onlar danışdığı kimi. Putin görürsünüz də, deyir nəsə, amma elədiyi başqadır. Yəni ki, dildə başqa şey deyir, hərəkətdə başqa cürdür. Onun propaganda maşını başqa cür deyir. Onun orada yerdə olan o sülh məramlılar başqa hərəkətlərlə məşğuldur. Putin isə başqa şeyləri deyir. İlham Əliyev də istəyirsə, açıq-aşkar bunu deyə bilmirsə, qoy oyunu da Putin kimi aparsın. Əlbəttə, mən şəxsən etiraz etmirəm. Gücün çatmır bunu deməyə Putinə, demə. Amma götür, orada olan qoşunlara göstəriş ver, onlar hansı hərəkətləri eləsin. Göstəriş ver Azərbaycanın daxilində, parlamentdə, həmin o səliqəli insanlara və səliqəsiz insanlar onsuz da bunu edirlər. Onlara da demək lazım deyil. Onlar onsuz da döşüyürlər, hər şeyi deyirlər. Ona görə bu günləri sərbəstlik olmalıdır da o baxımdan. Bu da əlavə güc verəcək ona. Və vəziyyət necə inkişaf edəcək? Onun yerinə onsuz da Türkiyə bunu deyir. Məsələn, Türkiyənin müdafiə naziri bunu deyir. Türkiyənin prezidenti bunu deyir. Çünki nə Türkiyənin müdafiə naziri Şoygudan çəkinir, nə də Putindən çəkinir, nə də Türkiyənin prezidenti çəkinir. Ona görə mən məsəl üçün Heydər Əliyev deməkdir. Hətta Heydər Əliyev də belə idi. Yəni ki, hər zaman Moskvadan çəkinirdilər. Və ona görə İlham Əliyevin Moskvadan belə ehtiyarla davranışı və bu belə mesajları, mən bunu başa düşə bilərəm bir dənə ştrixlə. O biri istiqamətdə o bunu deyir. Amma o demək deyil ki, o deyən reallıqdır. Məsələn, o necə Rus bayraqları Bakıda gəzib, maşınlarda. Amma ki, bütün cəmiyyət bunu qabul etmir. Bütün cəmiyyət o 10 dekabrda olan zəfər paradı abu havası ilə yaşayır. Yəni ki, o səviyyədədir cəmiyyətimiz. Ona görə ilk növbədə əsas problem haradadır bizdə? Yerdə. Yəni ki, Dağlıq Qarabağ və onun ətrafında. O da orada ordumuz var. Bizim ordumuzun orada imkanları. O 2000-lər Rus əskərin və onun nə avadanlığı olur olsun, onların belə imkanları yoxdur. Azərbaycanın bu imkanları nağdı bu günlərə var.
Azərbaycan yerdə bunu edə bilər. Yəni ki, diş göstərmək lazımdır, hava lazımdırsa. Yəni ki, necə bu da qadrutda biz göstərmişik bunu. Həqiqətən biz onu orada göstərmişik. Biz onu göstərməsəydik, nəticə başqa olardı. Onlar həmişə bu boşluqları, bu zəif yerləri çalışıb seçəcəklər. Amma görsələr ki, yox, Azərbaycan ordusu buradadır. Getmək fikirləri də yoxdur. Daha da güclənir. Türk də yavaş-yavaş gəlir, yaxınlaşır bu tərəflərə. Bunlar deyirlər ki, keçməsin, olab keçməsin orada, ya yansın Şuşa tərəfdə. Amma ki, görsünlər ki, hamısı biz gücü oluruq. Və bu 2000 dənə orada, Putin deməklə deyil axı, bunlar Azərbaycanın razılığı olmasa, Rusiya orada öz qoşunu çoxalda bilməz. Özü deyir ki, razılığı olsun. Azərbaycan buna razılıq əlbəttə ki, verməməlidir. Amma Azərbaycan kimə razılıq verməlidir? Türkiyənin, yəni ki, mövcudluğuna. Ona görə Azərbaycan onun marağında olanı gücləndirməlidir. Öz qoşunu, Türkiyənin regionda olan iştirakini Azərbaycanın qanun çərçivəsində heç kimdən icazə də almaq lazım deyil. Ondan sonra baxaq görə sabahları o Putin hansı provokasiyalardan istifadə eləyə bilərdi. Yəni ki, o necə gəldi çıxdı o qadrutda olan məsələ? Təmizləmə aparırdı da bizim qoşunlarımız. Deməli, təmizləməni aparmaq lazımdır bütün o 7 dənə rayonda. Hələ biz bilmirik ki, kim qaldı, kim qalmadı. Biz nə bilirik? Bu bir günün məsələsi deyildi axı. Ona görə biz bunu hamısını o səviyyədə eləməliyik ki, Moskva, Ermənistan görməlidir ki, Azərbaycan, yəni ki, İlham Əliyev deyib ki, bitib. Hə, o deyir bitsin. O siyasətçi də o gedir bunu deyir. Amma o biri tərəfdən göstəriş verir Müdafiə Nazirliyinə, kəşfiyyata, işinizi görün, davam eləyin. Heç nə bitməyib. İşinizi görün, göz qulaq olun. Heç kimə də inanmayın. Nə Ruslanın, nə Erməniyə. Təşəkkür edirəm Ramiz bəy. Elə bu təmizləmə işlərindən danışarkən Paşinyan bugün növbəti müraciətini edib və o Zəngilandakı vəziyyətdən danışıb və bildirib ki, adamların etiraz etməsi ki, nəyə görə Zəngilan və Qubadlı boşaldılır, doğru deyildir. Ona görə ki, Paşinyanın sözlərinə görə, əgər biz könüllü surətdə tərk etməsək, Azərbaycan silahlı qüvvələri ora girəcək və sitat işğal edəcək. Amma maraqlı bir məqama da toxunub Paşinyan və deyib ki, biz əraziləri könüllü surətə təhvil verməklə həm də kollektiv təhlükəsizlik təşkilatı müqaviləsinin qarantiyasını alırıq ki, Azərbaycan daha da uzağa getməyəcək. Və ondan daha bir sitat, bugün Rusiyanın sərhəd qoşunları, Paşinyan deyir, Tsünikdə, yəni Zəngəzurda tam iştirak edirlər. Və bu, təhlükəsizlik baxımından yeni bir situasiyadır. Nəyə görə Rusiya qüvvələri nəzarət etməlidir? Mən video rolika baxdım, elə həmin orada Azərbaycanlı əskəri və həmin o FSB-nin, o Rusiyanın sərhəd qoşunları, hansısa hərbiçisi, GPS-lə həmin o traktorda təzə yol çəkirdi, təzə bir sərhəd çəkirdilər ki, və qayıdırdılar ki, SSR vaxtında olan sərhədlərə. Hansı ki, elə Azərbaycanın xeyrinədir. Yəni ki, ermənilər ona görə narazılıq göstərir. Siz görürsünüz ki, Azərbaycan burada narazılıq bildirmir. Ermənilər narazılıq bildirir. Çünki ermənilər elə onu göstərir ki, çünki orada olan kətlər, o üstünlüyü Azərbaycan qoşunlarının tərəfində olacaq. O 100 metrlik, 200 metrlik kətlərdə onlar ermənilər qorxu içərisindədirlər. Amma ki, o FSB və o sərhəd qoşunları, Rus sərhəd qoşunları FSB-nin nəzdində olan təşkilatdır. Ona görə Rusiyanın bu illər ərzində Ermənistanla rəsmi imzası var və Ermənistanın bütün sərhədlərini həmin o Rus sərhəd qoşunları nəzarət edir. Ermənistan buna nəzarət etmir. İstər İranla olsun, istər Azərbaycanla olsun. Amma Azərbaycanla, məsəl üçün, bu 27 sentyabra qədər sərhəd yox idi deyə, yəni ki, işğal altında olmuşdu torpaqlar, ona görə bu yox idi. Amma indi artıq bu sərhəd var və bu sərhədin indi demarkasiyasını mən bilən axıra qədər, axırda da bitirəndə, onda əlbəttə ki, o sərhəd gəlib çıxacaq ki, həmin o xəritə ilə mən necə anlayıram ki, SSR vaxtında olan o sərhəd kimi olacaq. Və indi erməni tərəfdən bu Rusiyanın sərhəd qoşunları nəzarət edir. İndi erməni tərəfdən erməni olacaq ya da Rusiyanın sərhəd qoşunları olacaq, bu Azərbaycanı narahat etməməlidir.
bu Azərbaycanın tərəfindən bu sərhədi kim nəzarət edəcək? Axı sərhədin iki tərəfi var axı. Azərbaycanın tərəfindən Rusiya sərhəd qoşunları nəzarət etməyəcək axı. Bütün Azərbaycanın sərhədləri olsun. Yeganə sərhəd hansı ki o nəzarətdə qalacaq, həmin o miqri sərhəd. Belə yazılıb. Amma ki ona da Türkiyədən Rusiyaya bir yerdə monitorik edəcəklər. Yəni ki bu da həmin o 10 noyabrda olan sazişdə nəzərdə tutub. Amma Ermənistanın sərhədi Rus Ermənistan tərəfindən Rus sərhəd qoşunları mı eləyəcək, va Ermənistan bunu eləyəcək, bu onların problemidir. Yəni əsas odur ki, Azərbaycan tərəfdən bunu ruslar etməyəcəklər, qəti surətdə bu belə də olmayacaq. Bu heç nə sazişdə var, bu heç belə söhbət də mən eşitməmişəm. Əvvəla bir məqam siz dediniz ki, etiraz edən ermənidir, Azərbaycanlı deyil. Ona görə ki, deməli vəziyyət bizim xeyrimizədir. Kiçik bir replika. Etiraz edən erməni əhalisidir ki, o kəndlərdən boşaldılmaqdadır Zəngilan və Qubadlıda. Amma etiraz edən siz kimi nəzər tutursunuz? Azərbaycanda dövlət başçısı mövqeyini sərgilədi. Hər şey ona xoşdur. Rusiyanın istənilən iştirakını adam salamlayır, tərifləyir, alqışlayır. Ona görə də burada ehtiyatlı olmaq lazım ki, Azərbaycan tərəfindən etiraz nəyə görə yoxdur. Amma etiraz etmək üçün düşünürəm ki, səbəb var. Bu, Rusiyanın daha bir ərazidə kontingentini möhkəmləndirir. Eləməsi özünə yer açmasıdır. Yəni artıq söhbət Laçın koridorundan getmir, Qarabağdan getmir, artıq Ermənistanla sərhəddə də Rusiya qoşunlarının olmasından gedir. Biz ümid edirik ki, Azərbaycan tərəfinə onlar nəzarət etməyəcək, yalnız Azərbaycan əsgərləri nəzarət edəcəklər. Amma artıq daha bir ərazidə Rusiya kontingentinin böyüməsi və qalması planı görünməkdədir. Siz hansı ərazini deyirsiniz? Ermənistan tərəfdən Ermənistan sərhədlərini, oranı deyirsiniz? Bəli. Yəni bu yalnız demarkasiya üçünmü oraya gəlirlər, yoxsa ki bu daha bir qalış planının tərkib hissəsi olacaq? Bunu da biz bilmirik. İndi Sevinç xanım, bu yaxında demişdi ki, ona sual verəndə ki, Türkiyənin Azərbaycanla bu gəlişi, Türkiyənin hərbi Azərbaycanla hərbi sahədə sazişləri, gələcək münasibətləri, bu deyir ki, mən necə bilə bu SSR-in dağılmasının nəticəsidir. Azərbaycan müstəqil ölkədir. Kimlə istəyir bu sazişləri imzalayır. İndi sabahları Türkiyə gəldi, çıxdı Azərbaycana. Məsəl üçün, Türkiyə məsəl üçün yayda bir dənə bazanı açdı. Bir də gördünüz Azərbaycan dedi ki, Türkiyənin sərhəd tərəfdə də Türkiyənin bərabər Azərbaycan əsgərləri, Türkiyənin əsgərləri bərabər dayanacaqlar. İndi deyin görün mənə, hansısa Ermənistanda kimsə ya da Rusiyanın özündə kimsə narahatlıq bildirəcək, nəsə deyəcəklər. Bunun qabağını necə ala bilərlər? Necə ala bilərlər? Müharibə ilə yox. Siyasi yoldan heç kim buna elə bilir. Dünyada da bir adam buna irad bildirə bilməz. Çünki Azərbaycanın ərazisidir. Azərbaycan kimlə istəyir, bunu eləyir. Ermənistanın ərazisi, ODKB deyiriksə, Ermənistan ODKB-nin üzvüdür. Rusiyanın da ODKB-nin böyüğüdür. İndi Rusiya Ermənistana bu deyəcək ki, bunu mən edəcəm. Özdə Ermənistanın bu günləri indiki vəziyyətində Ermənistan hansı məsələdə etiraz edə bilər? Amma o biri tərəfdən Azərbaycan hansı məsələdə Ermənistanın ərazisində olan hadisələrə etiraz edə bilər? Azərbaycan sadəcə etiraz edə bilər öz ərazisində olan məsələlərdə. Hansı ki, sazişdə məsəl üçün yoxdur. Sazişdə yoxdursa, deməli sənin burada, orada mən dişləri göstərməliyim. Sazişdə nəsə varsa, sazişdə yazdığı kimidirsə, sən də belə hərəkət edirsənsə, elə. Mən buna imza atmışam. Amma sən buradan imzadan kənara çıxırsansa mən dişlərimi göstərəcəm. Mənim gücüm çatmasa Türkiyənin imkanlarından istifadə edəcəm. Bunu da Türkiyənin Müdafiə Naziri açıq bunu dilə gətirib. Ona görə gəlin baxaq görək bu yol hara aparır. Amma mən sizlə razıyam. Biz həmişə göz qulaq olmalıyıq. Rusiya etibar etmək heç bir məsələdə olmaz. Nə qədər Putin danışır. Hətta sabahları Putin iki başlı danışmasa. Lap açıq-aşkar desə ki, Qarabağ Azərbaycanındır və status söhbəti ümumiyyətlə heç vaxt mən prezident olana qədər dilə gətirməyəcəyik. Bunu Putin də desə, məsəl üçün də. İndi biz ona inanmalıyıq. Bəs Budapeşt samiti 94-cü ildə Ukrayna ilə bağlı Putin pozub da. Və ona görə Putinin sözünün qiyməti heç bir qəpiydi də bazar günündə. Ona görə gəlin biz bunu Putin nəyi dedi, hansı mesajı göndərdi, onların üzərində siyasətimizi qurmayaq. Biz siyasətimizi daxili
hərbi regionda əlaxsus gedən proseslər, əlaxsus həmin o məsələlərdə harda ki biz çox yaxınıq ermənilərlə bağlı həmin o sərhət məsələlərdə və s. Orada biz göz qulaq olmalıq. Türkiyədən başqa burada bizim bir dənə müttəfiqimiz yoxdur. Biz məcburuq bu günləri ruslarla bu məsələdə iştirak edək. İndi Talib belə gətirdi. İndi bu artıq bu başqa mövzunun söhbətidir də. Amma bu reallıqdır. Gəlin indi bu reallıqdan irəli gələn məsələlərdə biz bilək ki, bu Rusiya, onun sülhməramlı qüvvəsi, onun siyasi rəhbərliyi Azərbaycanın dostu deyil. Azərbaycanla Ermənistanı seçim olsa, əlbəttə ki, Ermənistanı seçəcək. Çünki o bilir ki, Ermənistanda Türkiyə yoxdur. Ermənistanın nə Türkiyəsi var, nə də qərbi, nə də qərb o səviyyədə deyil. Qərb də o səviyyədə olsaydı, bu günləri Ermənistan bu durumda olardı. Baxın, görün də, Rusiyanın 10% məsəl üçün ictimai rəydə gücü var Ermənistanda. Qərb heç nə edə bilmir. Qərb heç nə edə bilmir. Və belə getsə, belə getsə, görəcəksiniz, qərb ucuzacaq yenə Ermənistanda. Qərb ucuzsa Ermənistanda, bu Azərbaycanın xeyrinə deyil. Azərbaycanın xeyrinədir ki, Paşinyan qalsın, ya da Paşinyan sonra başqa bir dənə Paşinyan gəlsin. Amma Paşinyanı devirsələr, onun yerinə Manukyan gəlsə, ya da Kaçıran gəlsə, hansı ki 3 gündür indi Moskvada oturur. Bəlkə orada yol xəritəsi cızırlar. Hansı yollarla belə etsinlər ki, bunu gətirsin təzə hakimiyyətə. Azərbaycanın, Türkiyənin xeyrinədir? Yox. Bunu ki, biz buna hazır olmalıyıq. Biz izləməliyik orada nə baş verir. Biz bilməliyik ki, Rusiyanın marağı nədədir. Və biz bilməliyik ki, bütün məsələlərdə Rusiya imkandan istifadə edəcək. İndi biz məcbur olmuşuq, ya məcbur olmamışıq və belə oldu, taliyə belə gətirdi, başqa mövzudur. Amma bu reallıq bundan ibarətdir ki, həmin bu plazlar, hansı ki bugünləri Rusiyanın əlindədir, belə olmasın ki, biz o uğur qazandığımız, buna görə biz zəfər paradı keçirtmişik. Belə olmasın ki, biz bunu da bala-bala itirək. Çünki Rusiya hər şeyə əl atacaq ki, Ermənistanı qaytarsın. Bir də gördünüz ki, orada Ermənistanda hansı söhbətlər oldu, hansı güclər gəldi çıxdı. Ya da hansısa yerlərə biz səhifə yol vermişik. Qadrud istiqamətində, Şuşa istiqamətində, ya da o tərəflərdə hardasa. Tez onlar orada zəbt edəcəklər. Sonra biz nə edəcəyik? Ona görə biz şimdidən, dünəndən gücləndirməliyik. Bütün o yerdəki hara ki Azərbaycan əskəri gəldi çıxdı. Biz artıq gücləndirməliyik, biz getməliyik, davam. Necə Rusiya, məsəl üçün, bu günləri o plazlarımı ki alıb, görürsünüz, gücləndirir. Hər sayədən MÇS gəlir ora, humanitar, həkimlər və s. ev tikirəm. Niyə görə güclənir oranı? Çünki bu ona görə gücləndirir ki, bu Ermənistanı qaytara bilir. Bunun əsas hədəfi Ermənistandır. Çünki Ermənistanı qaytara bilməsə, buradan şıpıltı ilə çıxacaq. Biz onu çıxartdırmaq daha da asan olacaq. Nə üzrə orada olacaq? Məsəl üçün, baxın, görün də, Pridnestrovyada 30 il niyə rahat oturub? Çünki 4 dənə prezident, hamısı Moskva pərəst prezidentlər olub da, Mirçe Snegur, ondan sonra Varonin, Dadon, onlar hamısı kaçaranlar olub da, Moldaviyanın kaçaranları olublar. İndi isə Moldaviyada bir dənə Paşinyan gəldi, çıxdı, Maya Sandu. O necə aparacaq, onun aqibəti necə olacaq bilmirik. Qərb də orada necə aparacaq, biz də onu bilmirik. Çünki biz görmüşük necə qərb, Ermənistanda özü aparıb. Yaxşı aparıb? Yox. Yaxşı aparsaydı orada Gümrüdən çoxdan qoşunları çıxartdıra bilərdilər. Gördünüz, gücləri çatmadı. Qərbin o vaxt 2 il ərzində gücləri çatmadı qoşunları oradan çıxartdırmaq. İndi necə eləyəcəklər? İndi qərb oradan necə qoşunları çıxartdıracaq? O baxımdan biz bunları hamısını görməliyik, amma o demək deyil ki, biz o boşluqları doldurmamalıyıq. Bizim bu günləri müsbət bayaqları veriliş başlayanda mən demişəm axı, mənfi məsələləri. Amma ki, bizim müsbət məsələlərimiz nədir? Əvvəla bizim qüdrətli ordumuz var və biz uğur qazanmışıq. Bütün dünya da bunu gördü və bu günləri bizim yanımızda Türkiyəmiz var. Gəlin bunu daha da gücləndirək. Ordu var, deməli, ordu orada olmalıdır. Hamı da görməlidir ki, bu ordunun mövcudluğu oradadır. İstəyirsən yol tik, istəyirsən binalar elə, nə istəyirsən, istəyirsən universitet elə, fərq etməz. Ordu dayanmalıdır orada. Ordu bir gün yox, ordu orada dayanmalıdır daimi Rus sülhməramlı bu dırnaq arası qoşunlar olana qədər. Onlar oradan gedəndən sonra orada bir dənə xarici ölkənin, Rusiyanın ölkəsinin bir əskəri olmayana qədər əlbəttə ki, ondan biz rahat oluruz. Çünki sərhətlərimiz bağlı, torpaqlarımız da içərdə, artıq içərdə biz onu eləyə bilir. Mən demirəm ki, Bakının ətrafında bir günləri qoşunlar olsun. Problem haradadır? Dağlıq Qarabağ və onun ətrafında. Deməli, orada qoşun olmalıdır. Qoşun nədir? Dişdir.
dişleri göster. Bakın görün Türkiye bugünleri İdlib'de ne inir? Türkiye bugünleri Libya'da ne inir? Her de koşun Türkiye onu orada o vaziyeti tek koşullarla saklıyor. Ve Rus bilir ki bir dene sazişten o yana bu yana etse Türkiye dişlerini gösterecek. Azerbaycan da bunu etmemeli. Ve Azerbaycan bunu Putin İlham Aliyev seviyesinde etmemeli. Değil ki. Onu aşağıda orada Rusya'nın generali yoktu o Murad'ı. Azerbaycan'ın da orada bir neçe generalları diyemaldı. Her taraftan, dört istikametten. Dört tane Murad'ı diyemalıdır. Ve bizim imkanlarımız orada olmalıdır. Kim Azerbaycan diyecek ki bunu etme? Ve o Murad'ı bilmelidir ki. Neyse düzgün hareket olmadı. 2000 nefer adamsız. Azerbaycan'ın 100 bine yakın ordusu var. Hamsi de orada etrafta. Ermenilere de biz göstermişiz de gücümüzü. Ona göre bu güç göstermeydi. Dişler göstermeydi. Onu ben böyle hesap ederim ki bu siyasettir. Hiç kim demir ki muharibe aparaq. Saziş var, razılaşma var. Aramızda söhbət var. Böyle söhbətler var ki hansı ki cemaat, ictimaiyyət biliyi. Böyle söhbətler var ki hansı ki siz 300 bilirsiniz. İndi 300 de bunu daxili siyaset için istifadə edirsiniz. İki başlı da danışırsınız. İctimaiyyətə de açıqlamırsınız. Nə Putin bunu açıqlayır Rusya ictimaiyyəti üçün, nə İlham Əliyev Azərbaycan ictimaiyyəti üçün açmır, nə də Paşinyan ermənilər bunu açmır. Türkiyənin prezidenti ümumiyyətlə qarışmır da bu məsələdir. Çünki Azərbaycanla bağlı hansısa açıqlama vermək lazımdırsa İlham Əliyev verməlidir. İlham Əliyev vermirsə, amma bəzi açıqlamaları biz görürük də. Türkiyənin prezidenti deyir axı, mən Azərbaycanın yanındayım. Həm siyasi, həm hərbi nöqtə nəzərdən. Müdafiə naziri də bunu deyir. Yəni ki, Azərbaycan lazımı mesajları Ankara'dan alır. Cəmiyyətimiz de bunu duydu. Moskva da bunu kabul elədi. Moskva da bunu həzm etdi. İstəmirdi, həzm etdi. Ama ki, o demək deyil ki, oyun bitdi. Elə oyun, her zaman mən niyə görə deyirəm, oyun elə hindi başlayıb. Ən çətini bugünlere başlayıb. Siyasi, diplomati, informasyon, şayələr olacaq, provokasiyalar olacaq. O provokasiyaları belə eləyəcəklər ki, bir de gördünüz ki, ya Ermənistanda bu millətçilər baş qaldıracaqlar, təzdən gedib binanı zəbt edəcəklər. Ya da Bakının özündə kimsə gəlib hansısa söhbət aparacaqlar. Ya da bir də gördünüz ki, beynəlxalq təşkilatlara hansısa videoları göndərəcəklər gic-gicinə. Yenə də başlayacaqlar Azərbaycana təzyiq etməyə. Amma ki biz görürsüz bu günləri biz həqiqətən bu informasiya savaşında müəyyən uğurlar qazanmışıq. Artıq Azərbaycanın üstünə o etnik təmizləmə söhbəti, belə söhbətlər daha getmir. Artıq başqa söhbətlər dövrəyə buraxmaq istəyirlər. Başqa, biz də bunun qabağını almalıyıq, biz də preventiv addımlar atmalıyıq. Amma mən görürəm bu günləri, əfsuslar olsun, nə daxili siyasətdə, nə xarici siyasətdə biz çevik tərpənmirik. Biz çevik tərpənmirik. Bu bir adamın problemi deyil. Bu İlham Əliyevin problemi deyil. Bu dövlətin bütün institutların problemidir. Cəmiyyətin problemidir. Vətəndaş cəmiyyətin problemidir. Vətəndaş cəmiyyəti həm işləməməlidir.